Salam, hər vaxtınız xeyirli olsun. Xırdalanda 6 mərtəbəli binanın 4-cü mərtəbəsində 2 otağa düzəlmə 53 kvadrat yarım mənzil satışdadır. Mənzilin dəhlizindəyik hal-hazırda. Dəhlizdən giriş görünür ki, metmaq döşənir və istilik sistemidir. Burada sol tərəfdə, sağ tərəfdə bax belə bir mətbəx yerləşir. Bura isə zal otağıdır. Geniş bir zal otağı. Tam təmirli vəziyyətdədir. Kupçası var. Notarial qaydada alqı-satqıya gediləcəkdir. Kondisioner üçün işıq xətti çəkilib, TV üçün işıq xətti çəkilibdir. Binada lift var, lift işləkdir. Binada yaşayış var, tam yaşayışlı bir binadır. Qeyd etdiyim kimi kupçası var, mənzilin də kupçası var və notarial qaydada alqı-satqıya gediləcəkdir. 53,5 kvadrat metr. Bura isə yataq otağıdır və bura balkonu. Göründüyü kimi qaz sayğacı da qoyulubdur, qaz da verilib. Kombi park üçün də yeri orada yer qoyulubdur hazır vəziyyətdə. Bina onu deyim ki, Av Park yaşayış kompleksinə də yaxındır, məktəbə də yaxın düşür. Məktəblə arası 100 metr məsafədə yerləşir. Bura isə hamam otağı, metal kafelli, aksesuarlar alıcı və satıcı arasında razılaşma yolu ilə qoyula bilər. Evin başlanğıc qiyməti 78 min manat deyilir. Real alıcıya endirim olunacaqdır.